Uşaqları yoxlamaq üçün əla üsullardan birini sizə təqdim edirik. Baxın, xüsusən bu 3-cü qrupları yoxlamaq üçündür. Bir də yaxşı oxuyan digər qrupları da yoxlamaq olar bu şəkildə. Açırsınız Dimin test toplusu. Birinci hissə 2025, 11 illik üzərinə yazılan. Və burada səhifə 97-dən 60-dan başlayırsınız 90-a. 30 sual. Bu 30 sualdan əgər o uşaq 20 və yuxarı yaza bilirsə, deməli bəli, bu uşaq 3-cü qrupa gedə bilər. 3-cü qrupda Azərbaycan dilindən, həmçinin blokdakı Azərbaycan dilindən və həmçinin buraxışdakı Azərbaycan dilindən yaxşı nəticə əldə edə bilər. Yəni bu isim mövzusu üzrədir. Növbəti videolarda inşallah mən sizə digər mövzular üzrə də bu deməli yoxlama üsullarını təqdim edəcəm ki, hansı formada yoxlamaq olar. Hələ ki başlanğıc mövzulardan təqdim edirik. Bundan sonra inşallah feil mövzusundan sonra gələcək cümlə üzvlərindən bu şəkildə inşallah sizlər üçün yoxlama sualları, ipuçları deyək də, şəkilləri deyəcəm sizə və sizdən bir istəyim odur ki, səhifəmizi izləyin və bu arada bizim sıfırdan başlayan noyabr qruplarımıza qoşulmaq istəyənlər və həmçinin dekabrda başlayacaq sürət qruplarımıza qoşulmaq istəyənlər dekabrda başlayır. 3 ayın içində full proqramı bitirir uşaqlar. Həm 3-cü qruplar, həm də buraxışa hazırlaşanlar. Dekabrda başlayacaq sürət qruplarımıza qoşulmaq istəyənlər 055 597 01 51 nömrəmizi yaza bilərlər. Bu qədər, sağ olun.